Əziz Azərbaycan Diplomatiya Akademiyasının tələbələri, biz sizi Azərbaycanın gözəl və qonaqpərvər şəhərlərindən olan Lənkərandan salamlayırıq. Bildiyiniz kimi Lənkəran şəhəri FIFA 17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin oyunların keçiriləcək şəhərdən biridir. Biz burada təqdimatımızdan sonra növbəti dayanacağımız sizin universitetdir. Belə ki, 7 fevral 2012-ci il tarixində akademiyanızda təqdimatımız keçiriləcəkdir. Hamınızı bu təqdimatda iştirak etməyə dəvət edirik.